150-dən çox media qurumu, QHT rəhbəri, bloger və ictimai fəal işğaldan azad olunmuş Ağdam şəhərinə səfər edib. Səfərin məqsədi işğaldan sonra Ağdam şəhərinin vəziyyəti ilə tanışlıq idi. Onlar səfər zamanı Uzundərə 2-ci Şəhidlər xiyabanında 1991-ci ilin fevralında partladılmış avtovağzalda, Cümə məscidində, mərkəzi meydanda, Qarabağ xanlarının abidələri kompleksində, Ağdamın Qarabağ futbol klubunun imarət stadionunda, çörək muzeyində və digər məkanlarda olublar. Studiyamızın qonağı Ağdama səfər edənlərdən biri Yeni Azərbaycan qəzetinin baş redaktoru, millət vəkili Hikmət Babaoğludur. Xoş gəlmisiniz Hikmət müəllim. Çox sağ olun, təşəkkür edirəm. Hikmət müəllim, Ağdamı necə gördünüz? Yəqin sizin təəssüratlarınız bizim üçün də, tamaşaçılarımız üçün də maraqlı olardı. 30 ildən sonra işğaldan azad olunmuş torpaqlara ilk dəfə getmək necə bir hiss idi? Çox qəribə hissdir. Hər şeydən öncə bütün hisslərimizə üstün gələn bir his var. O əldə etdiyimiz qələbədir və torpaqlarımızın işğaldan azad olunmasının bizə bəxş etdiyi sevincdir. Hamımızda belə bir coşku vardı, belə bir sevinç vardı. Amma eyni zamanda biz bir insanın ən doğmasının reanimasiyada olduğu vaxt yanına gedəndə nə hiss edir? Əslində biz onu hiss etdik. Ağdam yaralıdır. Ağdamımızı dağıdıblar, ağdamımızı xarabazara çeviriblər, ağdamımızın torpağına qədər, daşına qədər tarmar ediblər. Bu insanda əlbəttə ki, acı hisslər yaradır və bəzən insan düşünür ki, necə olub ki, görəsən biz bu dərdə 1993-cü ildə bugünə qədər ötən 27 il ərzində dözmüşük. Ancaq bir insanda dərhal bir qürur yaranır bu hisslərdən sonra biz Ağdamı qaytarmışıq. Bu bizim millətimizin əldə etdiyi tarix zəfərdir, tarix qələbədir. Ermənilərə 90-cı illərin əvvəllərində dırnaq arası bir qələbə hədiyə edildi. Biz isə qələbəmizi özümüz əldə etdik. Bax, hər birimiz Ağdama səfər edərkən hər şeydən öncə bu qüruru yaşayırdıq. Amma sırf insanın hisslərə gəldikdə isə əlbəttə ki, Bərdədən keçdikdən sonra biz hər an artıq işğaldan azad olunmuş ərazilərimizə qədəm qoyacağımızı səbirsizliklə gözləyirdik və o çox bəllidir. Hardan keçdiyimiz aydın olur, çünki vaxtilə səngər qazılıbdır və Azərbaycan əsgərinin dayandığı, qəhrəman əsgərlərimizin dayandığı o səngərləri keçəndən dərhal sonra artıq biz məkirli düşmənin, işğalçı ordunun qat-qat, bir neçə qatdan ibarət istehkamlarla, səngərlərlə qarşılaşdırdıq. Və bu, əlbəttə ki, insanda bir nifrət hissi yadırdı, bir ağrı, acı yaradırdı. Bizim torpaqlarımızı gəliblər, eşiblər köstəbək kimi, özlərinə səngər qruplar və çox möhkəmləndirilmiş səngər qruplar. Hərbi strateqlərin, dahi hərbi strateqlərin, ən ağıllı hərbi strateqlərin düşünə bildiyi ciddi səngərlər qruplar və bir daha bizə aydın oldu ki, onlar əsla və əsla danışıqlar yoluna bizim torpaqlardan çıxası deyillərmiş. Ona görə də Azərbaycan Prezidenti Ali Başkomandanımız bütün çıxışlarında deyir ki, bəzən mənə deyirdilər ki, bu münaqişənin hərbi yolunla həlli yoxdur. Ancaq mən deyirdim ki, hərbi yolunla bunun həlli var və Elə burada ayrıca bir məqama toxunmaq istəyirəm. Bəlkə də biz danışıqlarla, danışıqlar yolu ilə torpaqlarımızı işğaldan azada bilərdik. Müəyyən bir hissəsini, bir qədərini, tutaq ki, o danışıqların predmeti nə idi, biz bunu bilirdik. Amma o azad edilmə indiki kimi olmayacaqdı və torpaqlarımızın o şəkildə azad olunması bizə bu milli qüruru, bu milli sevinci yaşatmayacaqdı. Bu qələbə bizi ucaltdı, mənəviyyətimizi ucaltdı, yüksəltdi, xalqımızın başını uca etdi və həm də düşmənə çox yaxşı bir dərs oldu. Amma təkcə düşmənəmi, ermənilərəmi dərs oldu? Yox, həm də onların havadarlarına dərs oldu. Və əlbəttə ki, bu qarışıq hisslər içərisində də sevinc, kədər, insanın ürəyi sızıldır bir tərəfdən qürur və fəxarət hissi keçirdirsən, beləcə də Ağdama qədəm qoyduq. Çox yaxşı proqram tərtib olunmuşdu. Mən istəyirəm, burada iki məsələnin üstündə dayanan bir proqramın zənginliyi, ikinci isə Ağdama səfər edən jurnalistlərin, media qurumlarının kontingenti kimlərdən ibarət idi. Bunların ikisi də mən düşünəm ki, mühüm hadisə idi. İlk növbədə biz real olaraq orada bastırılmış minaların partladılmasının şahidi olduq. Bir daha yaxından hiss etdik ki, vətəndaşlarımız nə qədər hələ də orada təhlükədədir və düşmən nə qədər məkirli olubdur. Az qala hər metrdən bir mina yerləşdiriblər strateji ərazilərin hamısına. İkincisi, səfər proqramı Ağdamın adından simvollaşan ərazilərə, bizim səfərimizlə səfərimiz o ərazilərindən müşahidə olundu. Siz artıq sadaladınız Çayevi, Ağdam Dram Teatrı, Şəhidlər Xiyabanı, Böyük Vətən Müharibəsi,
demək qurbanlarının məzarlığı, Qarabağ xanlarının türbəsini, Şahbulaq qalasını ziyarət etdik. İmarət stadionunda olduq və s. Bax, bütün bunlar əlbəttə ki unudulmaz şeylərdir və bunların hər biri tarixdən bəri Ağdamdan, Ağdam adından assosiasiya olunan, milli yadlaşımıza qazılan simvolik ərazilər idi. Əlbəttə ki artıq onlardan bir əlamət qalmayıbdır və yaxud dağıdılmış yerləri qalıbdır. Amma hər halda hamımızda bir ümid vardı, hamının gözündə bir sevinç vardı ki, Ağdam sənin sahibin qayıdıbdır və səni bərpa edəcəkdir. Kontingentlə bağlı, səfərin tərkibindən bağlı məsələ gəldikdə isə, ətrafa qısaca nəzər salan kimi, tənqidi medianın, hətta vaxtilə radikal media kimi adlandırdığımız o media mənsublarının, iqtidar mediası kimi belə səciyyələndirilir bəzən Azərbaycanda. Yəni, Azərbaycanda baş verən hadisələri ən müxtəlif formada şərh edən, ən müxtəlif kontekstdə yanaşan insanlar hamı oradaydı. Mən burada bir daha müharibədə göstərdiyimiz o milli birliyin və bərabərliyin intellektual müstəvidə, yəni media müstəvisində birlik və bərabərliyini gördüm və bir şeyin şahid oldum. İnanın ki, o insan vaxtilə bir-birini tənqid edən, hətta bəzən könül qıracaq səviyyədə olan, sərt tənqid edən media nümayəndələrinin, sosial şəbəkə bloggerləri və s. Bunların heç birinin gözündə bir-birinə qarşı kin görmədim. Qələbəmiz, sevincimiz, milli sevincimiz hamını birləşdirmişdi və hamı bir-birinə məhəbbətlə baxırdı. Sanki buna bizim ehtiyacımız vardı. Bəlkə də bizim bir mərhələdə o ziddiyyətli münasibətləri formalaşdıran bundan ibarət idi. Azərbaycan Prezidentinin köməkçisi, hörmətli Hikmət müəllim Hacıyev, vaxtı ilə çox sərt tənqidçi olan bir xanımdan əl tutdu, görüşdü. Bu hamı üçün bir nümunə oldu əslində orada və beləliklə mən bir daha milli birliyimizin, bərabərliyimizin şahidi oldum və bu qələbəni bizə bəxş edən Azərbaycan əsgəri qarşısında əlbəttə ki, hamımız dəfələrlə ürəyimizdə baş əydik, Ali Baş komandalarımız qarşısında baş əydik ki, bu tarixi zəfəri bizə yaşatdı. Bir də Xatirə xanım, mən illərdən bəri məni düşündürən bir suala cavab tapdım. Əslində bu tarixçilərin, sosioloqların mübahisə etdiyi bir məsələdir. Tarixmi şəxsiyyət yaradır, şəxsiyyətmi tarix yaradır? Və mən nəhayət 55 yaşımda bu suala cavab tapdım. Bəli, şəxsiyyət tarixi yaradır. O tarixi şəxsiyyət Ali Baş komandanımızdır, İlham Əliyevdir, yeni tarix yaratdır. O tarix, o yeni tarix, bu yeni reallıqlar tariximizdir, bu qürur vericidir. Təsadüfən bizim getdiyimiz avtobusda Qarabağ Azadlıq Təşkilatının sədri Akif Nağı vardı və orada vaxtı ilə iştirak edən Azadlıq Hərəkatının üzvləri vardı. Əslən Ağdamdan olan bir nəfər nümayəndə vardı. Məni yol boyu kövrəldən, Ağdama girəndə də kövrəldən onların davranışları oldu. Akif Nağı Papravən kəndindəndir, digər yoldaşımız Ağdam başqa bir kəndində idi. Və inanın ki, onların hisslərinə biz də qoşulurduq, kövrəliyirdik, gülümsüyürdük, bir xatirə yada düşüb, bir şey xoş hadisə danışlandı, sevinirdik. Yəni, bax, bu milli sevincin, milli qürurun bölüşüldüyü bir tarixi səfər idi. Hikmət müəllim, bayaq sadaladıq sizdə, mən də sadaladım. Bir sıra yerlərdə oldunuz. Hansı məkan sizə ən çox təsir elədi? Hansı məqam sizi kövrətdi? Mənə ən çox kövrədən bilirsiniz mi, nə oldu? Ağdamda, demək, Şahbulaq dağ silsiləsi var. Təqribən 20 kilometr uzanan dağ silsiləsidir. Tərnöyüt və Ağdərə arasında uzanır. Simmetrik zirvələrdən ibarətdir və dəniz səviyyəsi təqribən 1300 metr yüksəklikdə olan ərazidir. O qala toxunulmayıbdır, qalıbdır. Düşmənlərimiz o qalanı Tigranakert qalası kimi muzeyə çeviriblər. Çünki onların uydurduqları əfsanəvi bir Tigranakert şəhəri olub, güya ki, əslində belə bir şey yoxdur və onun muzeyi və ətrafda arxeoloji qazıntılar aparıblar. Bizim vaxtı ilə Ağdamda olan çox mühüm arxeoloji qazıntılar ərazilərimiz olubdur. Onlardan bir Leyla Təpə, Üzərlik Təpə kimi yerlərdə 6-8 min il bundan öncə aid olan nümunələr tapılıbdır, əmək alətləri tapılıbdır və s. Bax, bütün bunları da ermənilərin qədim tarixi, demək, maddi mədəniyyət nümunələri kimi təqdim edirlərmiş. Oraya əksponatlar düzüblərmiş. Biz oraya getdik. Ümumiyyətlə, tarixi qalalarda mən müthiş hisslər keçirdirəm. Və daşlara toxunmaqla sanki onlardan informasiya almağa cəhd göstərirəm. Və bəlkə mənə elə gəlir, bəlkə emosional vəziyyətdə insan onu der ki, bəzən də mənə elə gəlir ki, doğrudan da buradan hansısa bir məlumatı aldım. Mən Azərbaycanın harasına getsəm, mütləq o tarixi qalalarda oluram. Və mən sizə açığını etiraf edeyim ki,
gəzdiyimiz bu qədər abidələrin, bu qədər tarixi qalaların heç birində mən Şahbulaq qalasında olan kimi özümü hiss etmədim. Çünki orada daxil olan kimi mənə bir qəribə əhval ruhiyyə və qəribə bir rahatlıq, bir dinçlik məni bürüdü. Və yoldaşlarımız oradan qayıdıb gələndə mən baxdım ki, mən getmək istəmirəm, burada qalmaq istəyirəm. Yəni, sırf insani kontekstdə bu Şahbulaq qalası məndə belə bir təəssürat yaratdı. Əlbəttə ki, ondan sonra Qarabağ xanlarının türbələri olan ərazi insanı kövrəldir. Baxın, bayaq dedik ki, şəxsiyyətlər tarixi yaradır. Əslində o Şahbulaq qalasını da, əslində Bayat qalasını da, əslində Şuşa qalasını da inşa edən, tutaq ki, bir nəsildən söhbət gedir, İbrahim Xəlil xandan söhbət gedir, Pənah Xəlil xandan söhbət gedir. Yəni, bunların yaratdığı möcüzələrdən söhbət gedir. Bunların yaratdığı və bizə millətimizə miras buraxdığı, o milli mirasdan söhbət gedir və insan orada necə özünü fərqli hiss etməyə bilər, insan orada necə emosional olmaya bilər. Bax, bütün bunlar çox qəribə hisslər yaşadırdı bizdə. Həm də Hikmət müəllim, siz ilk dəfə idi deyəsən Ağdamda olurdunuz. Mən həyatı boyu ilk dəfə idi Ağdamda olurdum. Bu da ayrı bir hissdir, əlbəttə ki. Ömrü boyu ağlamız kəsəndən arzuladığımız, belə deyək. Və 30 ilə yaxın da həsrətini çəkdiyimiz, artıq arzuladığımız yox, gecə-gündüz həsrətini çəkdiyimiz, xəyallarımızda yaşatdığımız, Ağdamlı dostlarımızdan, Qarabağlı dostlarımızdan eşitdiyimiz o Ağdam xatirələri və s. və s. bunlar insanın ürəyində bir yara buraxırdı. Bu yara get-gedə vaxt uzandıqca dərin bir şirama çevrilirdi. Yəni, inanın ki, bu dəhşətlə, bu şeylə yaşamaq çox çətin idi. Sağ olsun Ali Baş Komandanımız Azərbaycan əsgəri, Allah bütün şəhidlərimizə rəhmət eləsin. Onların hesabına biz bugün o ürəyimizdəki o dərin çat-çat o yaraların artıq yavaş-yavaş qaysaq bağladığını görürük. Amma bir şərtlə ki, biz unutmamalıyıq, yenə də qəlbimizdəki sizi ilə qayıtdıq. O cür möhtəşəm binalar, Çörək Muzeyi bəyəxsiz adını çəkdiniz, onu necə dağıtmaq olar? Çörək muzeyini dağıdanlar ancaq çörəyi yeyib ona qarşı nankör çıxanlar ola bilər ki, ermənilər elə bizim çörəyimizi yeyib bizə qarşı nankörlük edənlərdir. Ancaq burada nankörlük sözü ən yüngül sözdür. Eyni zamanda bir mədəniyyət sarayını necə dağıtmaq olar, bir məscidi necə dağıtmaq olar, bir məsciddə necə o müqəddəs məkanı murdarlamaq olar və s. Bax, bütün bunlar əlbəttə ki, çox bizdə acı hisslər yaradırdı. Amma qələbəmiz, torpaqlarımızın azad olması bütün hisslərin fövqündə idi. Hikmət müəllim, siz mina təmizləmə prosesində də iştirak elədiniz orada və hətta yanınızda mina da partladıldı. Ümumiyyətlə, bax, qanunsuz səfər edənlər olur işğaldan azad olmuş ərazilərə və dəfələrlə xəbərdarlıq dolunur onlara kütləvi informasiya vasitələrinə. Siz bir millət vəkili kimi, bax, özünüzü tutub həmin o şəxslərə nə demək istərdiniz? Əlbəttə ki, dəhşətli hadisədir. Yəni, bizim üçün, hər bir Azərbaycan üçün, hər şeydən öncə özü üçün həyatı qiymətlidir. Çünki insanın həyatı onun üçün ən böyük demək nemətdir. Və hər bir Azərbaycanlı üçün bugün, hər birimiz üçün, hər bir Azərbaycanın həyatı qiymətlidir. Biz tarixən çox itkilər vermişik və müharibə dövründə də çox itkilərimiz oldu. Ona görə də boş-boşuna, sadə bir məişət marağı naminə nəyə görə gedib biz qurban olmalıyıq? Əgər o insanlar orada olsaydılar, o minanın partladılmasını necə bir dəhşətli səs çıxartdığını, ayağınızın altında yeri necə titrətdiyini görsəydilər, yəqin ki, ora səfər etməzdilər. Çünki bilirsiniz ki, ermənilər o minaların sxemini bizə vermirlər. Ancaq minada haradadır, onu da heç kəs kəstirə bilməz. Buna görə də çağrışım ondan ibarət olar ki, həyatınızı risk atmayın. Hər birinizin həyatı qiymətlidir. Bizi qabaqda böyük qələbəmizin gətirdiyi böyük quruculuq işləri gözləyir. Ağdamda, Füzulidə, Cəbrəlidə, Zəngilanda, Laçında, Kəlbəcərdə, Şuşada, hər yerdə biz özümüzü də enerjimizdə saxlayaq o böyük quruculuq prosesində iştirak etməyə və vətənə qayıtmağın sevincini yaşamağa. Hikmət müəllim, Ağdam Azərbaycanın xirasiması, ruhlar şəhəri də bəzən adlandırırlar. Mən də Ağdamda olmuşam. Yəni, vaxtı ilə Ağdam Azərbaycanın ticarət mərkəzi olub, belə deyirlər. Və indi hal-hazırda tamamilə dağıdılıb. Məsələn, ancaq bu fakt, yəni Ağdamın yerlə bir olunması, ancaq bu fakt erməni vandallığını sübut eləyən əsas dəlildir. Bax, siz bir millət vəkili kimi, bir jurnalist kimi hansı istiqamətdə işinizi planlaşdırırsınız bundan sonra? Həmin bu erməni vandallığını dünyaya çatdırmaq istiqamətində nə iş görməyi planlaşdırırsınız? Çox doğru məsələ toxundunuz. Doğrudan da bugün hər birimizin media mənsubu oldun, olmadın, hər bir ictimai fəal fərdin vəzifəsi ondan ibarətdir ki, erməni vandalizminin artıq
üzə çıxartdığımışıq biz torpaqlarımızı qaytarmaqla onları əyani şəkildə görə bilirik. Və elə bu əyani vasitələrlə də bütün dünyaya hər birimiz imkanımız çatdığı qədər bu ermənilərin bu vandalizmini çatdırmaqdan ibarət olmalıdır məqsədimiz. Çünki həmişə ermənilər din pərdəsi arxasında gizləniblər, həmişə dırnaqarası mədəni xalq pərdəsi arxasında gizlənməyə çalışıblar, həmişə dünya qlobal ictimai rəyə azərbaycanlıları vandal bir xalq kimi təqdim etməyə çalışıblar. Və biz artıq, əlbəttə ki, böyük ölçüdə onların bu anti-azərbaycançı, anti-türk informasiya təbliğatının qarşısını ala bilmişik. Amma hazırda əlimizdə bax bu cür əyani predmet var, əyani vəsaitlər var ki, biz bunları bacardığımız qədər, kim hansı dili bilirsə o dildə, kim hansı sosial platformada aktivdirsə orada, kim hansı media qurumunda işləyirsə orada. Yəni biz bütün dünyaya bunu çatdırmalıyıq ki, ermənilər nə qədər vandal xalqlar. Dünyada faşizm var. Biz bilirik, İtalyan faşizmi var, Alman faşizmi var. Amma erməni faşizmi o qədər qəddar, o qədər dağıdıcı, o qədər yırtıcı bir faşizmdir ki, o heç bir faşizmdən müqayisə oluna bilməz. Bax, biz onların bu faşizm nümunəsini bütün dünyaya çatdırmalıyıq. Hər bir insanın, hətta faşistin də davranışları onun daxili mənəviyyatının göstəricisidir. Baxın, Ağdamında olan o görüntülər erməni mənəviyyatının, erməni dırnaqarası mədəniyyətinin əgər varsa, erməni faşizminin bariz nümunəsidir. Onu görsün, baxsınlar və görsünlər ki, kimdir? Çünki əməli, insanın əməli ona qiymət vermək üçün ən yaxşı kriteriyadır. Bax, bu əməlləri törədənlər erməni vandallardır, o vəhşi tayfadır. Ona görə də biz bunu bütün dünyaya yaymağa borçluyuq. Bu, bayaq buyurduğunuz kimi 150-dən çox media mənsubu o səfərdə iştirak edirdi. Onların çox böyük əksəriyyəti əslində bizim elə dünyaya açılan səsimizdir. Yəni, dünyaya informasiya ötürən subyektlərimizdir, etiraf edək. Yəni, hamı oradaydı. Ona görə mən bir daha o səfəri təşkil edənlər təşəkkür edirəm ki, hamı, bütün insanlar oradaydı. Fərqli düşünənlər, tənqid edənlər və s. və s. Hətta radikal olanlar və s. hamı oradaydı. İndi hamımız bu milli məsələdə o həmrəli nümayiş etdirərək erməni vandalizmini bütün dünyaya çatdırmalıyıq. Hikmət müəllim, Ağdam şəhəri diplomatik yolla, yəni necə deyərlər, bir güllə atılmadan işğaldan azad olundu və Ağdamın mürəkkəb reliefində biz nəzərə alsaq, onda bu Azərbaycana hansı dividendlər verdi? Əlbəttə ki, Ağdam rayonunun ərazisi 1150 kvadrat kilometrdir. Bu, kifayət qədər böyük ərazidir. Relief etibarilə Ağdam dəniz səviyyəsindən 350 metrdən başlayır, 1300 metrəyə qədər fərqli yüksəkliklərdə yerləşir. Eyni zamanda biz bilirik ki, Ağdamın ərazisində müxtəlif strateji nöqtələr vardır. Biz hələ 1-ci Qarabağ savaşından xatırladığımız Papravən savaşı, ondan sonra digər ərazilərimizdə Xramurt ətrafında olan döyüşlər və s. Biz bunların hamısını xatırlayırıq və ermənilər də yerli coğrafiyanın verdiyi strateji üstünlükləri əslində çox möhkəm istehkamlara çevirmişdilər. Biz onun da şahidi olduq. Çünki bayaq dediyimiz kimi bir neçə qatdan ibarət müdafiə səngərləri var idi. Əgər biz burada müharibəni aparsaydıq və ikilərimizin sayı çox ola bilərdi. Çünki biz Ağdamdan danışanda hələ 1-ci Qarabağ savaşında Ağdam rayonu 7000-ə qədər 6500-dən çox şəhid veribdir. Yəni, bunun hamısı orada gedən müharibədə olubdur. Çünki orada strateji nöqtələr, məntəqələr çoxdur. 5000-dən çox qazi olubdur Ağdam rayonunda. Yəni, ən çox şəhid verən rayonumuz olubdur. Bütün bunları nəzərə alsaq, yəni orada müharibə aparmağın nə qədər çətin olduğunu, itkilərimizin nə qədər çox ola biləcəyini o tarixi müqayisəli metodla yəqin edə bilərik. Ona görə də biz bir daha Azərbaycan ordusuna, Ali Baş komandanımıza minnətdarlığımızı, şükranlarımızı sunuruq ki, elə bir rəşadət göstərdilər ki, elə bir qəhrəmanlıq göstərdilər ki, digər ərazilərimizdə artıq düşmən məcbur oldu bizim Azərbaycan tərəfinin diktə etdiyi o qrafika uyğun olaraq rayonlarımızı tərk etməyə və noyabr ayının 20-sində, 2020-ci ildə Ağdamı tərk etdilər və beləliklə biz təqribən Ağdamda daxil olmaqla digər iki rayonumuz, üst-üstə üç rayon, 10000 kvadrat kilometrdən artıq ərazimizi döyüşsüz əldə etdik. Nəzərə almaq lazımdır ki, bu rayonlar Laçın idi, Kəlbəcər idi, Ağdam idi və s. Bax, burada döyüşlərin aparılması, bizim 3000-ə qədər şəhidimiz var 2-ci Qarabağ müharibəsində. Onların sayını bəlkə də 2-yə qaldıra bilərdi. Burada da yenə Azərbaycan Ali Baş komandasının böyük strateq olduğu, həm də hərbi strateq olduğu və minimum itki ilə maksimum zəfər qazanmağı necə olduğunu bir hərb tarixinə yazmış oldu.
Hikmət müəllim, əvvəl biz məlumatları xarici mediyadan, erməni mediyasından alırdıq. Yəni işğaldan, işğal olunan müddətdə, yəni torpaqlarımız. Və işğaldan azad olandan sonra siz getdiniz, gördünüz, öz gözlərinizlə gördünüz ərazini. Yəni beyninizdə hər hansı bir fərq oldu mu həmin əvvəlki dövrdə aldığınız informasiyanın indiki öz gözlərinizlə gördüyünüz informasiya arasında? Və bundan sonra informasiya strategiyanızda hansı dəyişiklik olacaq? Hər şey ondan başlamalıdır ki, ilk növbədə təhrif olunmuş adları, hələ də çox təəssüf ki, qlobal media resurslarında Ağdamın adı dəyişilibdir, Akna kimi yazılır, Şahbulaq qalası, Tigranaket qalası kimi yazılır və s. Çox təəssüf ki, Google axtarış sistemində verəndə yenə bütün rayon, baxmayaraq ki, işğaldan azad olunubdur. Bax, mən düşünürəm ki, ilk növbədə biz bu kontekstdə mübarizəmi qurmalıyıq. Yəni, Azərbaycan özü, öz informasiya məkanında həqiqətləri kifayət qədər bilir. Bugün bizim üçün əhəmiyyətli, həm də milli vəzifə kimi qarşımızda nə odur ki, biz bunu qlobal mediyaya çıxardaq. Onun fəaliyyətimizin əsas istiqaməti bu olmalıdır. O cümlədən şəxsən mənim fəaliyyətimin əsas istiqamətini bu təşkil etməlidir. Çünki həm millət vəkili kimi müxtəlif tədbirlərdə, həm də digər informasiya platformalarında. Qaldı ki, yenə mən qayıtmaq istəyirəm, çünki qlobal informasiya məkanında ümumi ictimai rəyi formalaşdıran informasiya resurslardır. Wikipediyada, digər belə klassik resurslarda təhrif olunmuş şəkildə verilir bu informasiyalar və erməni mətbuatının təsiri ilə və hətta xeyli halda ermənilər müdaxilə edirlər. Azərbaycan dilini çox yaxşı bilən mütəxəssislər olduğuna görə onu dəyişirlər. Bax, hər tərəfli bir ümumi milli strategiya yaranmalıdır. Necə bu səfərdəki kontingent bizim milli informasiya siyasətimizin subyektləridir və onlarla bərabər hamımız biz Azərbaycan həqiqətlərini dünyaya çatdırmalıyıq, erməni vandalizmini dünyaya çatdırmalıyıq və qələbəmizi bir daha özümüzə və dünyaya çatdırmalıyıq. Çünki qələbəmizə kölgə salmaq istəyənlər yenə də var. Təşəkkür edirəm Hikmət müəllim, çox sağ olun. Sağ olun. Qonağımız Yeni Azərbaycan qəzetinin baş redaktoru, millət vəkili Hikmət Babaoğlu idi. Qeyd edək ki, o, Ağdama səfər edən media qurumu rəhbərlərindən biri idi. Hikmət müəllimlə səfər təəssüratlarını bölüşürdük. Görüşənədək.